Britaniya tarixində ən uğurlu qarət Böyük Qatar qarəti ad alır. 1963-cü il 8 avqustda 15 nəfərdən ibarət cinayətkar qrup Glasgow-dan Londona gedən poçt qatarını dayandırır. Oğrular pulla dolu vaqonu qatardan ayıraraq Ledburndakı Brido Ego dəmir yolu körpüsünə qaçırır. Onlar vaqonda olan 2,6 milyon funt sterling pulu oğurlayır. Bu məbləğ bugünün pulu ilə təxminən 40 milyon dollar edir. Adətən bu qatarlar az pul aparırlar. Lakin Şotland bankında bayram günü olduğundan, bu dəfə qatarda həmişə olduğundan 8 dəfə çox pul olur. Oğruların üzərində ümumiyyətlə silah olmur və bu qarət Britaniya ictimaiyyətinin diqqətini cəlb etməyə bilmir. Bəziləri hətta qarətçilərə rəğbət bəsləməyə başlayır. Amma cinayət qurbansız olmur. Qatar sürücüsünün yardımçısı David Whitby dəmir yolunun üzərinə atılır. Sürücü Jack Mills isə qarət zamanı oğurlanır. Daha sonra huşunu itirmək üçün onun başının arxasından dəmirlə vurulur. Həmin zərbə onu ömürlük şikəst edir. Anonim məlumat 13 nəfərdən ibarət cinayətkar qrupun həbsinə gətirib çıxarır. Onların arasında ən məşhuru Ronnie Biggs 15 ay həbsdə olduqdan sonra həbsxanadan qaçmağa müvəffəq olur və uzun müddət Avstraliya və Braziliyada yaşayır. Səhhətinin ağırlaşması üzündən o, qürbətdə qala bilmir. 2001-ci ildə 71 yaşında Ronnie Biggs vətəni İngiltərəyə dönür. O, cəzasının yerdə qalan 28 ilini çəkmək üçün həbsxanaya göndərilir. Tarixin qara səhifələri Bəxtiyar Zamanovla.